Salam hörmətli Ev Satram TV kanalı izləyiciləri. Novxanıda Duzlu gölə yaxın yeni təmirdən çıxmış gözəl bir həyət evini təqdim etmək istəyirəm. Gördüyünüz kimi evin xarici görünüşüdür. Evimiz 4 otaqdan ibarətdir. Yerləşdiyi ərazi çox əlverişli yerdədir. Rahat market və marşrut yaxınlıqda yerləşir. Qaz, su, işıq daimidir. Ətraf tam yaşayış masividir. Ev 5 sotda inşa edilib. Evin də torpağın da kubçası var. İpotekaya yararlıdır. Videomuzu sona qədər izləməyinizə və kanala abunə olmağınızı unutmayın. Kanala abunə olun ki, hər bir yeni videolardan xəbərdar olasınız. Evin yan hissəsində ayaq yolu yerləşir. Hündür kürsüsü var. Evə daxil olur. Dəhliz. Sağda mətbəx yerləşir. Əlavə yaşayış otağı da var. Bunu yataq otağı kimi istifadə eləmək olar. Sanitar qovşağı. Mansardımızda 2 dənə yataq otağı var. Əlavə balkonu var və bu balkondan Duzlu gölə gözəl mənzərə açılır.
Evin təklif olunan qiyməti 120 min manatdır. Tam əşyalı vəziyyətdə satılır. Gördüyünüz kimi evin sol yan hissəsində də kombi otağı yerləşir. Kanala abunə olun ki, hər bir yeni videolardan xəbərdar olasınız.